Real Madrid heyətinin vacib üzvlərindən Rodriqo ilə bağlı qərar verib. 23 yaşlı futbolçunun adı müxtəlif klublarla hallansa da, İspaniyanı həngi onun komandada saxlamaq istəyir. Realın prezidenti Florentino Perez yalnız fantastik təklif qarşılığında onun transferinə icazə verə bilər. Qeyd edək ki, 2019-cu ildən Los Blancosun formasını geyinən Braziliyalı oyunçu Manchester City və Liverpoolun diqqət mərkəzindədir. Xüsusi lə şəhərlərin baş məşqçisi Xosep Guardiola onun dəvətində maraqlıdır lakin Madrid təmsilçisinin dəyəri 110 milyon avro olaraq qiymətləndirilən Rodriqo nu heyətdə saxlamaq istəməsi onun planlarına mane ola bilər əlavə etdik ki müqaviləsi 2028-ci ilə də yolan Rodriqo Real Madriddə oynadığı müddətdə İspaniya çempionatı və Superkubokunda 3 Çempionlar Liqası və UEFA Superkubokunda 2 klublararası dünya çempionatı ve İspanya Süper okunda ise bir defa galip olup.